İndi iki şeir oxuyacağım. Bu şeirləri mən Sovet hakimiyyətlərində yazmışam, arxivimdə saxlamışam. O zaman Sovet dövründə bu şeirləri çıxara bilmək mümkün deyil. İndi mən arxivimdən çıxarıb bu şeirləri çaplamışam. Birinci şeirin adı Nağıl Həyat. Anam olsam belə, ay anam, xeyri, səndən gireyliyəm, səndən gireyli. Sən duymaq, düşünmək öyrətdin mənə, duyub düşünməkdən azad olaydım. Danışmaq öyrətdin sən öz körpənə, nə olan mən aradan lal doğulaydım. Dilini bir ilə öyrəndim, nahaq, öz dilim özümə kəsilib yağı, bütün ömrüm boyu çalışdım, ancaq öyrənə bilmədim danışmamadı. Başıma bəladır mənim öz dilim, dənizəm, yüzümə durub sahilim. Yerimək öyrətdin tutub əlimdən, dolaşdım aranı, dolaşdım dağı. Balana yerimək öyrədincə sən, gərək öyrədəydin yıxılmamağı. Fikirlər yığılır beynimdə qat-qat, cavablar qorxulu, suallar yasak. Həyatı qanana ögeydir həyat, onu qanmayana doğmadır ancaq. Məni incidirlər bəzən qəsd ilə, ertəsi hər şeyi unuduram mən. Girəvə düşəndə zalimə belə zülm edib kam almaq gəlmir əlimdən. Ana, huduzlaşır həyat ilbə il, dalayır puç olan ümitlərimi, niyə isti deyil, mehriban deyil, bu amansız həyat qucağın kimi. Haradasan ay anam, bir gəl, mən yenə bəlalı başımı qoyum dizinə, mənə nağıl danış, dayansın anlar, görüm nağıldakı o qəhrəmanlar, cüt başlı divləri nətəhər yıxır, nətəhər gizlənib tilsimdən çıxır. Bir danış, bir danış, hardadır gönlüm səadət, bizim yurdumuza o niyə gəlməz? Danış, danış görüm Məlik Məhəmməd, zülmətdən işığa necə çıxdı bə? Danışma ayağı, danışma kiri, beynimə batmıyır bu əfsanələr. Devlər görmüşəm ki, nağıl divləri onların yanında toyuğa bənzər. Nadanlar görmüşəm, öz yolundakı dikə eniş deyir, düzə dik deyir. Tülkülər görmüşəm, öz qolumdakı dəmir zəncirlərə bilərdik deyir. Atasını söyən, yada baş əyən rəhbərlər görmüşəm, qəddar, amansız. Tikana gül deyən, gülə kol deyən, qaralar görmüşəm, dinsiz, imansız. Quldurlar görmüşəm, özgə yer deyil, yurdunu talıyıb asudə yatmış. Tacirlər görmüşəm, simuzər deyil, maladest sözünə vətəni satmış. Dünyanı biləndən, duyandan bəri, mənim gözlərimdən düşüb həyatda. Nağılda gördüyüm qorxunç şeyləri həyatda görmüşəm, anam, həyatda.